Avropa Ligasındakı təmsilçilərimiz sabah birinci təsnifat mərhələsinin oyunlarına çıxacaq. Hər üç klubumuz görüşlərini doğma meydanda keçirəcək. Neftçi Şimali Makedoniyanın Şkubi klubunu qəbul edəcək. Ağqaraların baş məşqçisi Füzuli Məmmədov bir qədər öncə yekunlaşan mətbuat konfransında Nikibin fikirlərini diqqət çəkib. Avroliqada baş məşqçi kimi ilk oyunumdur, amma deyim ki, keçən ildə Avroliqada biz oynayarkən bir məşqçi kimi istər-istəməz həyəcan olur, amma mən bir insan kimi elə bir insanam ki, mən meydanda yalnız və yalnız qələbə üçün hər zaman çıxmışam, bir futbolçu kimi də, məşqçi kimi də hər zaman qələbə üçün komandanı hazırlamışam, bu oyunada əlimizdən gələni eləyəcək ki, qələbə qazanım. Komanda kimi bilirik ki, pis komanda deyil, yaxşı komandadır, belə deyək, organize olunmuş bir komandadır. Bütün rəqibin oyunlarını, son oyunlarını hamısını izləmişik. Bütün oyuncularını analiz eləmişik və bu haqda da futbolçularımıza məlumat vermişik. Belə deyək ki, biz bu oyuna komanda şəklində, rəqibi komanda şəklində analiz eləmişik və komanda şəklində də bu oyunu hazırlaşırıq.